Sponsoru Final Çayları, Susi Sponsor, Çipsim Çipsleri. Her anın aklımda, her kıvrımın sanmasınlar asla seni benden ayrı. Savruldu, savruldu saçlarında hayatım. Seni sorsunlar benden, bir tek ben anlarım. Kayan bir buzlu uzak bakışların, hiç izlememiş olsaydım o filmi canımı acıtırdı. Ama seni bilmek, seni bilmek, seni bilmek beynimde bir kurşun. Seni bilmek, seni bilmek, seni bilmek en büyük ceza. Üzerine kayan bir buzlu uzak bakışlarım, hiç izlemiş olsaydım şu filmi canımı acıtırdı. Ama seni bilmek, seni bilmek, seni bilmek beynimde bir kurşun. Seni bilmek, seni bilmek, seni bilmek en büyük ceza. Her anın aklımda, her kıvrımın sanmasınlar asla seni benden ayrı. Savruldu, savruldu saçlarımda hayatım. Seni sorsunlar benden, bir tek ben anlarım. Her anın aklımda, her kıvrımın sanmasınlar asla seni benden ayrı. Savruldu, savruldu saçlarımda hayatım. Seni benden sorsunlar, bir tek ben anlarım. Hoş gelmişsiniz. Hoş bulduk. Sefalar getirdik. Nasılsınız? Biz əlayıq. Əziz tamaşaçılar, hər vaxtınız xeyir olsun. 7 özəl ən baxımlı kanalda başladı. Bugünkü verilişimiz Türk musiqisindən olacaq. Türk musiqisi gecəsində çox gözəl musiqilər, çox gözəl mahnılar eşidəcəyik. Qonağımız Onur Ceylhan. Hoş gəlmişsiniz və öz komandasıyla, öz musiqiçi dostlarıyla sizi də salamlayırıq dostlar. Hoş gəlmişsiniz. Hoş bulduk. Mən əminəm ki, bugün Onurun ifasında çox gözəl Türk musiqisinin həzzini yaşayacağıq. Türk gecəsi yaşayalım. Bəli, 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 bəli. Mən bir də onu vurgulamaq istəyirəm ki, əziz tamaşaçılarımız, Onur Azərbaycanda fəaliyyət göstərən ilk qardaş ölkədən gələn Türk ifaçısıdır. Nə yaxşı ki, Onur gəldi, bu silsiləni başlattı və artıq Azərbaycanda bir çox Türk musiqiçiləri fəaliyyət göstərirlər və bir çox da Türk musiqisi yaşı obyektləri artıq fəaliyyət göstərir. Odur ki, sizə təşəkkür edirik ki, çox sağ olun ki, qardaş ölkədən bizə gözəl musiqilər, gözəl ifalar gətirdiniz. Hələ bir qaç yıldır münasibətimiz daha da böyle sıkı-sıkı olduğu için ben daha da mutluyum iki ülke arasında. Biz zaten iki kardeş ülkeyiz. Bəli, bəli, bəli. Ben de o yüzden zaten ailemle birlikte buradayım. Çocuklarım da burada. Ne güzel. Buraya yerleştik artık. Zaten vatan aynı. Bəli, bizim bəli. Vatanımız. Fərqi yoxdur. Türkiyə, Azərbaycan eyni vətəndir. Bizim üçün de ora çox doğmadı. Sizin üçün de bura. Həmçinin. Onur, mən çox söhbətə belə zaman ayırmaq istəmirəm. İstəyirəm gözəl gözəl ifalar eşidək sizdən. Tamaşaçılarımızla, söhbətlərimizlə yox, ifalarımızla gəlin bəhrələndirək. Tabii ki. Eşidək nə güzel bir Kayahan şarkısı yapalım o zaman. Yapalım. Odalarda ışıksızım. Gəlsin, gəlsin.
adalarda ışıksızım, katıksızım, viraneyim. Seni sensiz duvarlara yazan benim viraneyim. Kanım aksın ki terk etmem seni. Peşindeyim ya. Posta posta hatıralar dalgalarda ya. Ben perişan gülledim da inanmazsın ya. Bir ömür bu zindanlarda ellerimsin, gözlerimsin. Mahkumum sana. Dargınım sana. Odalarda ışıksızım. Bravo. Odalarda ışıksızım. Bravo. Çok güzel. Bakmayarak ki musikçilerimiz hamısı yerli musikçilerdi, Azerbaycanlılardı. Tam bir Türkiye, Türk orkestrofkası kimi ifa edir siz. Hamısı birgə, unison ifa edirlər. Adətən bunu Türk musikçiler edirlər. Möhtəşəmsiniz. Harikalar. Tanıtabilir miyiz kendini? Tanıtabilir miyim kendini? Elbette, mütləq. Değerli şefimiz Haydar Bey. Skripka da Haydar. Evet. Değerli Fariz Bey. Ritim aletlerinde. Ritim aletlerinde. Fariz. Ekber Bey, bağlama. Bu Türk sazıdı. Bu bağlama. Aslında Türk ya yani Türk sazı. Aha, Türk Oğuzlulardan sazı. Bir. Ekber Bey. Ekber Bey, Samir Bey. Alkışlayalım Samir Bey lütfen. Klavişte Samir. Aha. Ve Barış Bey de. Barış Türkiye'den. Bey de Türkiye'den geldi. Darbuka'da. Darbuka'da Barış Bey, o da Türkiye'den gelip. Siz de mi oturursunuz artık Bakı'da? Evet, Bakı'da. Aha, ne güzel. Hoş gelmişsiniz. 3 yıl olmuş veya daha 4 yıl var demek ki bana yetişmesine. Ne güzel, hoş gelmişsiniz. Her biriniz hoş uğurlar arzuluyorum. Sizler nasılsınız, iyi misiniz inşallah? Möhteşemsiniz. Bəli, biz de çok əlayıq bu cür musiqilərin sədaları altında lap möhteşemik. Onu da qeyd etmək istəyirəm ki, əziz tamaşaçılarımız, biz artık ötən həftədən etibarən 7 özəlin formatını dəyişmişik. Artık canlı musiqilər müxtəlif janrlarda canlı ifa edən qonaqlarımız olacaq bundan sonra. Odur ki, hər həftə 7 özəldə 7 özel ifalarla karşınızda olacağız ama müxtəlif janrlarda fərqli-fərqli qonaqlarla. Odur ki, verilişimizi hər hafta ən baxımlı kanalda izləməyi unutmayın. Onur, mən bilirəm ki, siz çıxış etdiyiniz məkanlarda Azərbaycan mahnılarında ifa edirsiniz. Ama istəyirəm, belə bir sual verim sizə. Buyurun. Ən çox, daha çox belə könlünüzə yaxın olan, daha çox belə ifa edərkən zövq aldığınız Azərbaycan mahnısı hansıdır? Bunu sormaq bilə... Bence çok büyük. Çünkü biz tabii ki en çok sevdiğimiz, Türklerin en çok böyle 190'ını sevdiği şarkı nedir? Ayrılık, ayrılık, yaman ayrılık. Her bir dertten ayrı. Bravo, bravo. Şarkıyla büyümüştük. Kısmet oldu, Azerbaycan'dayız.
Ne güzel, ne mutlu bize, necə deyirlər, Türkler demişken elə, Türklerin sözüyle demiş olduk. Verişimizin bu yerinde istəyirəm sponsorlarımıza teşekkür edeyim ve sponsorlarımızdan olan hediyeni qonağımıza təqdim edeyim. Verişimizin baş sponsoru Final Çayıdır. O bir klasik daddır. İllərdir değişmeyen dad, değişmeyen keyfiyyəti qoruyub saxlayan Final Çayı her birimizin evində dəmlənən çaydır, her birimizin damağında olan bir daddır. Odur ki, siz de her zaman Final Çayı için ki köhnə illərdən klasik dadı her zaman xatırlaya biləsiniz. Qarşıda baş sponsorumuzdan Final Çayından paket var. O sizindir. Gedərkən aparmağı unutmayın. Çok sağ olun. Verilişimizin xüsusi sponsoru isə Chipsim chipsləridir. Chipsim heç bir kimyəvi qatqısı olmayan, mən deyərdim ki, yeganə chipsdir. Həm özünüz dada bilərsiniz, həm övladlarınıza dadıra bilərsiniz. Tarlalarımızdan süfrələrimizə təbii kartof dilimi kimi gəlir. Nuş olsun. Chipsim chipslərindən olan hədiyyə də sizindir. Gedəndə xahiş edirəm hədiyyələrinizi unutmayasınız. Kızıma götürəcəm. Mütləq, mütləq. Keşke biraz daha kalsaydın, aşkımı gönlüne saysaydın. O kadar soğuk davrandın, üşüyorsan canımı yaksaydın. Bir uçuma gittin gidiş o gidiş, biz bizi seveni sevmemişiz. Nerede vefasız, nerede hayırsız, bulmuş kalbe getirim. Haydi! Haydi Mehir Hanım. O gidiş, biz bizi seveni sevmemişiz. Nerede vefasız, nerede hayırsız, bulmuş kalbimize getirmişiz. Haydi! Verilişin baş sponsoru Final Çayları, xüsusi sponsor Chipsim chipsləri.
yok mu? Senin insafın yok. Yok mu? Senin insafın yok mu? Bir güler yüzün. Bunun sözünü sizden duyuyorum. Söz vereyim. Tamaşaçılarımızın da karşısında, özel medya mektaşların da karşısında söz veririm ki sizinle bu mahnını duet edeceğiz. Ay çok teşekkür ederim. Aldınız artık sözümü. Yeri gelmişken böyle bir sual vermek isterim. Adeten ifaçılar, müğənnilər bir çox məkanlarda fəaliyyət göstərirlər, bir çox məkanlarda çıxış edirlər. Ama siz niyəsə bir məkanda çıxış edirsiniz, sizi yalnız o məkanda görmək mümkündür. Bunun hər hansı bir xüsusi səbəbi var mı? Tabii ki var. Birincisi ailə ortamım. İkincisi bana verdikleri saygı, sevgi, hörmət. Çok önemli şeyler bunlar. Bəli, komandada hörmət, saygı həqiqətən də çox önemli, vacib amillərdən. Bir ailə gibi hissənələrdir zaten. 3 sənə oldu, 2 sənə oldu. Deməli, həm də sizə yaxşı baxırlar. Siz onlara yaxşı baxdınız, kimi onlar da sizə yaxşı baxırlar. O zaman buradan sizin komandaya da salamlar. Çox salamlar olsun. Həqiqətən də yaxşı musiqiçilərə dəyər verən insanların yeri bir başqa. Çox önəmli deyil midir sizcə? Bəli, çox önəmlidir. Keyfiyyətli musiqiçi təqdim edən ifaçılara hər zaman dəstək olmaq lazımdır və hər zaman məkanlarda sizin kimi ifaçılara yer göstərilməlidir. Fərqi yoxdur bu azərbaycanlı və yaxud türk. Milliyyətin heç bir fərqi yoxdur. Ona görə hər zaman keyfiyyətli musiqiçiləri təmsil edən ifaçılara biz elə özəl media komandası olaraq da hər zaman dəstəyik. Ona görə sizin komandaya da təşəkkürlər. Bizim komandaya da təşəkkürlər. Çox danışdım. İndi isə istəyirəm ifa eşidək. Nə eşidəcəyik? Nə yapalım çocuklar? Nə yapalım çocuklar? Haydi bakalım. Güzel bir şarkı yapalım. Dayanamam ben bu son gidişinə. Alışamadım sensizliğe. Beh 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 gelsin.
yoksun burada. Seni sordum dalgalara, güneş battı. Seni sordum marslara. Yazık, çok yazık, sensizlik. Yine gördüm onu, yine kahretsin. Seni sordum dalgalara, martılara, sandallara, kahrolsun. Sensizim dayanamam ben bu son gidişine, alışamadım sensizliğe. Garip olurum bazan gecelere, alışamadım bu son gidişine. Dayanamam ben bu son gidişine, alışamadım sensizliğe. Garip olurum bazan gecelere, alışamadım bu son gidişine. Dayanamam ben bu son gidişine, alışamadım sensizliğe. Dayanamam ben bu son gidişine, alışamadım sensizliğe. Garip olurum bazan gecelere, alışamadım bu son gidişine. Dayanamam ben bu son gidişine. Ela, bugünkü verilişimiz Türk musiqisi axşamı, əziz tamaşaçılarımız. Bugün çox gözəl Türk musiqiləri dinləyirsiniz bizim verilişimizdə və verilişimizin bu məqamında sponsorlarımız haqqında sizə bir daha məlumat vermək istəyirəm. Verilişimizin baş sponsoru Final çayıdır. Final çayı klassik dad, klassik ətir, həzz alaraq içdiyimiz yeganə çaydır mən deyərdim. İllərdir keyfiyyətini, dadını və qoxusunu dəyişməyən çaydır. Odur ki, hər zaman evinizdə Final çayı dəmlənsin, damağınızda isə Final çayı damağı dad olsun. Verilişimizin xüsusi sponsoru isə Chipsim Chips-ləridir. Chipsim Chips-ləri tarlalarımızdan süfrələrimizə təbii kartof dilimi kimi gəlir. Heç bir kimyəvi qatqısı yoxdur. Həm özünüz, həm körpələriniz ürək rahatlığı ilə dada bilərsiniz. Mən özüm də dadıram, çox sevirəm. Hətta deyərdim ki, eksportdan gələn xarici brendlərdən belə dadlıdır. Bunu əminliklə sizə deyirəm. Dadaraq mənim sözlərimi bir daha təsdiq etmiş olacaqsınız. Və studiyamızda gördüyünüz bu möhtəşəm mebellərə görə Sankreya Mebelə təşəkkürümüzü bildiririk. Qarşıdan yay gəlir, artıq bağ evləriniz üçün, hətta həyətyanı sahələriniz üçün belə çox möhtəşəm, al-əlvan, bir-birindən maraqlı rənglərdə mebellər tapa bilərsiniz Sankreya Mebel yerində. Və onu da qeyd etmək istəyirəm ki, Qala Shopping Village-də yerləşir. Odur ki, siz də gedib həm evinizə, həm bağınıza, həm ofisinizə istənilən məkanınız üçün müxtəlif zövqlü mebellər oradan əldə edə bilərsiniz. Təşəkkürlər, Sankre. Üzüm buzu gibisin sən firuze, sən nazlı bir çiçək, bir orman kuytusu. Üzüm buzu gibisin sən firuze, kıskanır rengini baharda işine. Üzüm buzu gibisin sen firuze, sen nazlı bir çiçek, bir orman kuytusu. Üzüm buzu gibisin sen firuze. Acelenle bekle neyime. Bravo. Bu şarkının sözünü almıyoruz, tamam, düet olarak.
Bravo, çok güzel. Mən ümumiyyətlə Türk sənət musiqisini çok sevirəm. Bu mahnıda. Çok teşekkür ederiz. Orkestramı kendi adıma. Hı-hı. Çok teşekkür ederim. Hele düetlerimiz bence göreceksiniz. Mükemmel olacak. Sözümüzü aldık, unutmuyoruz. O can özümü yapıyoruz yani, hiç şeyiniz olmasın. Çünkü çekim var, video, kamera, bunlar güzel şeyler. Teknoloji... Yok, bu kadar heyetin karşısında söz vermişimse ve ümumiyyətlə o söz mənim ağzımdan artık çıxıbsa, mütləqdir ki onu yerine getirəcəyik. Sizə bir daha təşəkkür edirəm, musiqiçi ben dostlarımıza təşəkkür edirəm. Çox sağ olun. Ürəyinizə sağlıq, Türklər demiş. Mahnını eşidək. Daha sonra isə tamaşaçılarımıza sağollaşacağım. Azərbaycanın en sevilən şarkılarından Çelik, Meyhaneci Sarhoşum Bu Gece. Bəli, əziz tamaşaçılarımız, təəssüf ki, verilişimizin sonuna gəldik, çatdıq. Bugünkü verilişimiz Türk musiqisi gecəsindən ibarət idi. Əminəm ki, sizi feyziyab edə bildik. Gələn həftə fərqli janrda bir ifaçımız olacaq qonağımız. Odur ki, gələn həftə eyni saatda və eyni gündə görüşmək ümidi ilə hələlik. Aşık çal bu gece, tak gitti canıma yalnız her gece. Üçüyoruz yine bu gece. Meyhaneci sarhoşum bu gece. Aşığım aşık çal bu gece. Tak gitti canıma yalnız her gece. Üçüyoruz yine bu gece. Üçüyoruz her gece. Her gece başka bir eğlence. Üçüyorum gönlümce. Hayat güzel sevince. Patlat bir şarkı, koy bir kadeh. Üçüyoruz yine bu gece. Her şeyi boş ver, çal bu gece. İçiyoruz yine bu gece. Patlat bir şarkı, koy bir kadeh. İçiyoruz yine bu gece. Her şeyi boş ver, çal bu gece. Aşık çal bu gece, tak etti canıma yalnız her gece. İçiyoruz yine bu gece. Meyhaneci sarhoşum bu gece. Aşığım aşık çal bu gece, tak etti canıma yalnız her gece. İçiyoruz yine bu gece. İçiyoruz her gece. Her gece başka bir eğlence. İçiyorum gönlümce. Hayat güzel sevince. Patlak bir şarkı, koy bir kadeh. İçiyoruz yine bu gece. Her şeyi boş ver, çal bu gece. İçiyoruz yine bu gece.
içiyoruz iyi bu gece. Her şeyi boş ver çal bu gece, içiyoruz iyi bu gece. Verilişin baş sponsoru Final Çayları, Susi Sponsor, Chipsim Chipsleri.